Prezident İlham Əliyev ve birinci xanım Mehriban Əliyeva Bakı Gəmi Qayırma Zavodunda Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin sifarişi ilə inşa olunan Akademik Zərifə Əliyeva adlı növbəti gəminin suya salınması mərasimində iştirak etdilər. Sonra dövlətimizin başçısına Azərbaycan adlı ilk RoPax tipli gəmi bələ barədə məlumat verildi. Unikallığı ilə seçilən bu layihə ilə ilk dəfə Xəzərdə yeni RoPax tipli gəmi bələlər istismara veriləcək. Yeni istismara verilən Azərbaycan adlı ilk RoPax tipli gəmi bələ sərnişin, avtomobil və dəmir yol vaqonları daşıyacaq. Ümumilikdə 2013-cü ildən bəri donanmanın yenilənməsi istiqamətində aparılan işlər nəticəsində 18 yeni gəmi alınaraq istismara verilib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Bakıda dünyada ilk dəfə yaradılan Suraxanı Tanker Muzeyinin açılışında iştirak etdilər. Ölkəmizdə gəmiçiliyin inkişafı ilə yanaşı, dənizçilik ənənələrinin qorunması, tarixinin araşdırılıb öyrənilməsi və yaşadılması istiqamətində də bir sıra layihələr həyata keçirilib. Dövlətimizin başçısının dəstəyi ilə Azərbaycanda qədim tarixə malik, dənizçiliyin keçmişini, bugününü və gələcəyini özündə birləşdirən Suraxanı Tanker Muzeyinin yaradılması bu sahədə atılan növbəti mühüm addımdır. Muzey qismində Suraxanı Tankerinin seçilməsi də təsadüfü deyil. Bu gəmi öz dövrü üçün ən iri və müasir tankerlərdən biri olub. Dövlətimizin başçısına və birinci xanıma fədakar Azərbaycan dənizçilərinin xatirəsinə ucaldılan heykəltaraşlı kompozisiyası barədə də məlumat verildi. Əsərin müəllifləri xalq rəssamları Səlhab Məmmədov və Əli İbadullayev, memarı isə əməkdar memar Elxan Əsədovdur. Heykəltaraşlı kompozisiyası dinamik fiqurlu dalğanı yaran gəmi pəri ilə təqdim edilib. Sonra Prezident İlham Əliyev Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyəti üçün inşa olunan yeni inzibati binanın açılışında iştirak etdi. Burada ölkəmizdə dənizçilik peşəsinin qədimliyini əyani vasitələr, interaktiv təqdimatlarla ziyarətçilərə çatdıran 3 əsrin şahidi adlı muzeydə yerləşir. Binanın inşası zamanı həm eksteryerdə, həm də interyerdə dənizçilik rəmzlərindən geniş istifadə olunub. Müasir texnoloji sistemlərlə təchiz olunmuş binada bütün otaqlarda səmərəli fəaliyyət üçün hər cür şərait yaradılıb.